Hamınız salamlayıram. Videolarıma baxdığınız üçün və ən əsası da mənə dəstək olduğunuz üçün hamınıza təşəkkürlüyümü bildirirəm. Mən bugün çox fərqli bir salat hazırlayacağam. Rafaella salatı. Bəli, bu çox sevdiyimiz Rafaella şokoladı deyil. Bu, məhz Rafaella salatıdır. Bunun üçün bizə lazım olacaq toyuq ətindən olan kolpasa, kapiconlu pendir, 5 ədəd soğutma yumurta, 1 baş soğan, 1 diş sarımsaq, duz, istiyot, sirkə və mayonez. Sirkə bizə lazım olacaq soğan üçün. Soğanı xırda-xırda doğrayırıq. Üzərinə sirkəni əlavə edib kənarda gözlədirik. İlk öncə götürürük kolpasanı, bu qaydada doğrayırıq. Onu da qeyd edim ki, kolpasanı mal əti ilə əvəz edə bilərsiniz, ya da ki, toyuq əti ilə. Tavaya duru yağ əlavə edib kolpasanı qızardırıq. Duzunu, istiyotunu eksik etmirik. Soğutma yumurtaları da beləcə iki yerə ayırırıq. Sarısını çıxardırıq. Əzirik. Duzunu, istiyotunu əlavə edib mayonezini və bir diş sarımsağını tyorkadan keçirdib qarışdırırıq. Sonra da bu qarışımı balaca qaşıq köməkliyi ilə yumurtanın ağına doldururuq. Salat qabımızı götürüb ilk öncə qızarmış kolpasanı yerləşdiririk. Üzərindən sirkədə marinovat etdiyimiz soğanı əlavə edirik. Mayonez də əlavə etdikdən sonra yumurtaları düzürük. Tyorkanın xırda gözündən pendiri keçirdib verməşil şəklinə çeviririk. Salatımıza forma veririk, əlimizdən gəldiyi qədər Rafaellaya bənzətməyə çalışırıq. Budur, artıq Rafaella salatımız da hazırdır. Hazırlayın, qonaqlarınızı təəccübləndirin. Əminəm ki, sizdən resepti alacaqlar. Əgər videomu bəyəndinizsə, kanalıma abunə olmağı unutmayın. Sağ olun, salamat qalın.